Əli Orucov, Milli İstiqlal Partiyası Siyasi Şurasının üzvü, AMİP lideri Etibar Məmmədovun köməkçisi. Bu 4 iyun qiyamı ilə bağlı Kanal 13-ün efirində gedən, onun baxış bıçağı verişində Oqtay Qasımovun səsləndiyi deyə fikirlərə nazırlıq ifadə etmişsiniz. Bu hansı fikirlərdir ki, sizi narahat edir və buna nə səbəb olur? Yəni, siz hər il 4 iyunla bağlı bir qrup var ki, AMİP və AMİP-in lideri Etibar Məmmədova qarşı qərəzli kampaniya aparırlar və həmin kampaniyanın da bəlli bir neçə iştirakçıları var və bunlar da heç bir əsas dəlil sübut olmadan, hətta etik normaları gözləmədən belə deyək ki, qara yaxma kampaniyasının əsas hissələrinə çevrilirlər. Belə şəxslərdən biri də demək ki, Oqtay Qasımovdur. Yəni, keçmiş məhrum prezident Əlbəz İlçin bəyin köməkçisi olmuş Oqtay Qasımov. Kimin nə deməsi təbii ki, fərqli yanaşmalar mövcuddur. Hən sarası bir prosesə müxtəlif yanaşmalar var. Bu hadisələrdə düzgün obyektiv qiymət də verə bilən insanlar var, qeyri-obyektiv də qiymət verə bilən insanlar olur. Yəni, hər öz səviyyəsinə, öz dünya görüşünüz təmsil etdiyi filqəyə uyğun, maraqlara uyğun belə deyək ki, münasibət göstərə bilir. Oqtay Qasımovun da həmin o belə deyək ki, verilişdə çıxışı bu onun öz fikirləridir. Lakin orada bəzi detallar var ki, bu ciddi narazılıq doğurdu. Çünki burada artıq konkret suçlamalardan gedirdi. Yəni çox təəssüf edirəm ki, burada sizin kanalın əməkdaşının da yönəldiciliyi açıq-aşkar görünürdü. Yəni, heç bir dəlil sübut olmadan, heç bir məhkəmə qərarı olmadan Etibar Məmmədovu ağır bir cinayətdə ittiham eləməyin özü həm konstitusiya ziddi, həm yenə də deyirəm ki, etik normalara ziddi. Yəni, Azərbaycan konstitusiyasının 63-cü maddəsi var ki, təqsizlik prezumpsiyası. Yəni, məhkəmənin qərarı olmadan heç kim hər hansı bir cinayətdə ittiham oluna bilməz. Buna baxmayaraq, həm kanalın əməkdaşı, bilərəkdən ya bilməyərəkdən yönləndirir ki, Etibar Məmmədov dövləti cinayətdə iştirak edib, dövlət çevrilişində və ilaxır və s. Yəni, bizim etirazımız bununla bağlı idi. Yəni, bu cür ittihamlara, bu cür qeyri-ciddi fikirlərə yer verilməməlidir. İkincisi də, bu hələ də indiyə qədər məhkəmə tərəfindən də öz təsdiqini tapmayıb ki, bu iyun hadisələri dövlət çevrilişi idi, yoxsa hansısa bir hadisə idi. Bu da hələ müəyyən deyil. İkinci bir məsələ də ondan ibarətdir ki, bu hər kəsə məlum idi ki, Heydər Əliyevi Bakıya dəvət eləməz eks-prezidentin özü olub. Özü də dəfələrlə müsahibələrində bildirib ki, bunun məsuliyyətini mən çəkirəm, Heydər Əliyevi mən dəvət eləmişəm və ilaxır və s. Yəni, bu qeyri-məntiqsiz bu fikirlər belə deyək ki, artıq hər il davam edir və bir dəfəlik də bu insanlar bilməlidirlər ki, müxalifət partiyası borçlu deyildi ki, kiminsə hakimiyyətini qorusun, kiminsə çöhməkdə olan belə dəyək hakimiyyətini saxlasın. Konkret bir misal çəkim. Türkiyədə 15 iyul hadisələrini siz şahidi oldunuz. Gördünüz dövlət başçısı necə davrandı. Dövləti təhlükə qoyub, dövləti və xalqı andiçib, onun təminatına söz verən, onu belə deyək ki, and içən bir şəxsin təhlükələrdən qoyub təbii ki, etməsi düzgün addım deyil idi. Və bir daha da susurlar ki, Etibar Məmmədov 24-də Elçi bəyin səlahiyyətlərinin xitam olunmasından bağlı parlamentə hansısa qanun layihəsindən çıxış edib. Bunu da bir dəfə anlamaq lazım ki, dövlət hakimiyyətini yerdə qoymaq olmaz. Bu çox təhlükəli bir haldır. Bu baxımdan da bəzi insanlar hələ də dövlətçilik anlayışını dərk eləyə bilmirlər. Məhz bu səriştəsizlik idi ki, hakimiyyəti tələm-tələsik bir il saxlaya bilmədilər, kommunistlərə təhvil verilər. Bunun günahı bizdə deyil. Əslində, bu günahı üzərində axtarmaq lazımdır və tənqid deyiləndə heç olmasa etik normaları, Azərbaycan qanunlarını bir əsas götürməlidirlər.